Salam Mələk. Salam. Özü təqdim edə bilərsən? Bəli. Mənim adım Mələkdir. Soyadım isə Salihlidir. Mən Salihli Mələk Xəzər qızıyam. Mən Ağdaş rayon Zardam kəndində yaşayıram. Oruc Hümmədov adına tam orta məktəbin 5-ci sinifində oxuyuram. Və mən bu gün sizə kitablarını təqdim edəcəm. Kitablarını, oxuduğun kitablarını təqdim etmək istəyirsən. Aha. Nağıl və bədii əsərlər. Əla. Sənə oxumağı kim öyrədib ilk olaraq? Oxumağı nə vaxt öyrənmisən? Kim öyrədib? Anam öyrədib. İlk hərfləri anan öyrədib, eləmi? Sonra ibtidai sinif müəllimim Aysel müəllim öyrətdi oxumağı ana ilə. Əla. Bəs yaxşı, əlavə kitablar oxumağa maraq, həvəs səndə nə vaxtdan yaranıb? Hardan yarandı? Necə yarandı? 6 yaşında yarandı. 6 yaşında. Necə oldu? 6 yaşında necə oldu? Mən kitablara həvəs göstərirdim. Kitablardakı şəkillərə və atam mənə 6 yaşında belə bir hecalı nağıllar aldı. Əla. Onu oxumağa başladım birinci, sonra da bu qədər kitab oxudum. Kitabların haqqında nə danışa bilərsən bizə? Hansı kitab sənin üçün daha maraqlı idi? İlk oxuduğun kitab hecalarla kitab olub, eləmi? Kitab budur, bəli. Əslində bir dənə də oxuduğum kitab var, prosunu tapmadım. Sadəcə olaraq onu tapmadın. Aha. Bəli. Bu mənim ilk oxuduğum kitabdır. Bunda cürbəcür nağıllar var, hecalıdır hamısı. Mən bunları çox sevə-sevə oxudum, sizə göstərim bilərəm. Belə yekə şəkillər də var. Hətta mən indi qardaşıma da oxuyuram. Ana mənə balacalıqda o öyrədib deyə, indi mən qardaşıma oxuyuram. 1 yaşında qardaşım var. Ona bu nağılları gözəlcə oxuyuram. Hansı nağıllar var? Adlarını çəkə bilərsən? Adlarını çəkim. Təkməli pişik, Zoluşka, Qırmızı papaq, 7 cücə. Aha. Ən çox sevdiyin hansı nağıl olub bu kitabda? Ən çox sevdiyim nağıl Qoğal nağılı. Qoğal nağılı idi. Aha. Başqa hansı kitablar oxumusan? Başqa bir Maquli var. 4 dənəsi bədii əsərdir, qalanları isə nağıldır, bayaq dediyim kimi. Aha. Bu Maqulidir. Mən bunu indi oxuyuram. Burada Maqulinin cürbəcür nağılları var. Amma hamısı Maqulidən söhbət edir. Aha, baş obraz mən bunları oxuyuram. Uca yaralamışam da. Artıq yaralamısan. Aha. İndi oxumaqda davam edirsən, eləmi? Aha. Maqulinin başına gələn ən maraqlı hadisələrdən birini qısa danışa bilərsən? Meymunlar onu qaçırmışdı. Sonra Balu və Şira onu qurtarmağa getdilər. Xilas eləməyə getdilər. Əla. Başqa hansı kitabın var? Şahzadə və Dilənçi. Bunu çox oxumamışam. Biraz başlarından oxudum. Niyə davam eləmədin? Yəni səbəb nə oldu? Nə bilim, xoşuma gəlmədi. Xoşuna gəlmədi? Yəni ki, nə varsa yenidən uşaqlara uyğun deyil. Uşaqlara uyğun deyil, elə fikirləşirsən. Aydındır. Başqa hansı kitab? Yəni bunu biraz oxudum, maraqlıdır. Biraz maraqlı. Məsələn, Dilənçi yollara düşür, kralın evini tapır. Sonra qardaş olduqlarını çıxır nəsə elə bir şey. Bir-birinə oxşayırlar, onlar çox oxşar olduqlarını görürlər, eləmi? Nə edirlər? Yer dəyişirlər. Hə? Dilənçi olan kralın, şahzadənin daha doğrusu paltarını geyinir. Şahzadə də dilənçinin paltarlarını geyinir və onlar heç öyrəşmədikləri bir həyatı yaşamağa başlayırlar. Amma bu çox sürmür. Davam eləmir, eləmi? Bəs axıra çıxmamısan, eləmi? Yox, biraz oxumuş. Məncə davamını da oxusan yaxşı olar. Yəni sənə maraqlı deyil, bu nə ilə nəticələndi? Məsəl üçün, şahzadə kimi yaşayan bir insan dilənçilərin arasında necə yaşadı görəsən? Maraqlı deyil sənə? Hal-hazırda Maqulini oxuyuram. Və yaxud da dilənçinin şahzadə kimi yaşamağı necə bir şeydir görəsən? Maraqlı gəlmədi sənə? Yox. Yaxşı. Bu sənin fikrində. Bu da qorxulu nağıllardır. Bunun içindən cəmisi bir nağıl oxumuşam. Bəyəndim. Hansı nağılı? Məhəmməd və Məlikənin nağılı. Yox, Məryəmin nağılı. Aha. Bu qorxulu nağıllardır, amma elə də qorxulu deyil. Aha. Burada bir kişi olur, adı yadımdan çıxıbdır. O kişi uşaqlarına nağıl danışır. Bir dənə qız olur orada, bir dənə də oğlan. Onların atası işə gedir, sonra orada vəfat edir. Onu danışır. İndi isə sizə səfilləri tanıdacağam, amma səfilləri tam oxumamışam. Bunu da tam oxumamısan. Belə çıxır ki, sən bütün kitabları... Bunu hələ heç oxumamısan.
Bu kitab sənə hardandır? Kim alıb? Bunların hamısını atam aldı. Atan alıb. Səfirlər də maraqlıdır. Ümid edirəm ki, nə vaxtsa diqqətini çəkəcək və oxuyacaqsan. Bunu anam oxuyub bitirmişdi. Eləmi? İndi isə sizə nağıl kitablarını tanıdırım. Bunlar mən bir sürətdə hər axşam yatanda birini oxuyuram. Çünki çox azdır, yəni 32 vərəq. Mən bunları ən çox qarqama oxuyuram, qardaşıma və özüm də oxuyuram. Bu isə iki keçidən söhbət gedir burada. Burada iki keçi dost olurlar və onlar bir gün köprüdən keçmək istəyir. Körpüdən. Köprüdən keçmək istəyir. Qara keçi deyir ki, yox mən keçəcəm. Ağ keçi deyir ki, Keçilər, sözü kəsirəm. Keçilər hansı xüsusiyyətlərlə məşhurdular? inatçı. Ay, sağ ol, əla. İnatçılıqdan o deyir mən keçəcəm, bu deyir mən keçəcəm. Sonra dostluqlarını qırırlar. Ayrılırlar yəni və orada köprüdə qalırlar. Yəni qara keçi ağ keçiyə yollayır, ağ keçi də qara keçiyə yollayır. Elə qalır. Sonra bir bayquş bunlara deyir ki, siz niyə belə edirsiniz axı? Dünya üç günlük dünyadır. Siz niyə belə iş görürsünüz? Sonra bir-birlərinə yol verirlər və ən sonunda isə mutlu sonla bitir. Xoşbəxt sonla. Xoşbəxt sonla bitir. Burada mutlu sonla. Dost olurlar axırda. Dostluqlarını davam elətdirirlər. Aha. Başqa hansı kitabın var? Qəşəng. Bir də burada labirint var. Onların hamısını eləyirəm. Əla. Sonra isə kasıb kəndli və ardız ağacı var. Bu çox maraqlı kitabdır. Bunu 2-3 Burada nədən danışılır? Aha. Burada kasıb bir kəndli olur adı üstündə. Yəni də ağac olur. Aha. Bütün ağacları o kəndli kəsir və aparıb satır. Çünki pulu yox imiş. Aparıb satır. Sonra sıra ardız ağacına gəlir. Ardız ağacı da başlayır danışmağa. Mən niyə kəsirsən? Mən bu qədər insana kölgə oluram, meyvə verirəm, quşları daşıyıram. İnsan da deyir ki, bəs mən niyə edeyim? Mən evimə çörək aparmalıyam, səni kəsməliyəm. Sonra deyir ki, sənə bir iş tapaq da, gəl sən məni sula, mən sənə meyvə verim, apar onları sat. Bunlarla razılaşırlar, axırda isə dost olurlar. Bu isə Işılda böcək və tənha uşaqdır. Mən bunu bu yaxınlarda oxumuşam deyə çox məlumat var. Bir tənha uşaq var imiş. Tənha uşaq qartallara baxmaq çox sevirmiş. Hər gün gedirmiş. Bir gün gedəndə Işılda böcəyi görüb onu həbs edib evində bir bankaya. Sonra orada yaşamağa başlayıb, amma çox yaşamayıb. Deyir ki, məni burax da məni niyə həbs edirsən? Uşaq deyir ki, sənin işığın mənim xoşuma gəlir. Mənim heç kimim yoxdur. Mən səni saxlamaq istəyirəm. O da deyir ki, yox, məni bırak. Sonra onlar bir yerdə dost olublar. Hər gün səmaya baxıblar. Dost olublar. Bu isə balaca ala qarğa. Burada ala qarğa budur. Bu isə onun müəllimidir. Kəndin yan müəllimidir. Burada ala qarğa uçmaqdan qorxurdu, uça bilmirdi. Anadan gəlmə uça bilmirdi o. Yəni uçmaq istəyir, qorxurdu. Qorxurdu deyəni uça bilmirdi. Ona görə də özünə inandı və başardı. Bu da mutlu sonla bitdi. Xoşbəxt sonla bitdi. Yəni burada nəyi təbliğ eləyir bizə, nəyi öyrədir? Özünə inanmaq. Özünə inanmağı öyrədir. Mən bu nağıl kitablarını çox sevirəm hamısını. Sevə-sevə oxuyuram. Kitabları sevirsən. Mən də kitabları çox sevirəm. Kitab qoxusu, kitab ətrini çox sevirəm. Mələk, kitab oxumağın faydaları haqqında nə deyə bilərsən? Yəni kitab sənin həyatıma nə qatıb? Məsələn, əyləncələr. Məsələn, kitabdan oxuduğum əyləncəli şeylər mənim həyatıma əyləncəli gəlib. Sonra mən nağılları oxuyub təzədən qardaşıma özüm danışıram. Kukla paltarı geyinib o nağıl canlandırırsan? Əla. O nağılı ya səs eləyirəm, ya da ki, paltarını dəyişdirirəm. Əla. Bəs yaxşı, digər şagird dostlarına nə demək istəyərsən? Hər axşam kitab oxuyun. Faydası çoxdur. Beynimizi inkişaf elətdirir. Çox sağ ol, təşəkkür edirəm bu gözəl fikirləri bizlə bölüşdüyünə görə. Təşəkkür edirəm. Hər axşam 3 vərəq ya da ki, nazik bir kitabsa hamısını oxuyub bitirin. Təşəkkürlər. Gözəl məsləhətin üçün.